Elə insanlar var ki, koronavirusun gerçekliğine inanmıyorlar. Xalq artisti Aygün Kazımovanın köməkçisi ve aile üzvləri koronavirusa yoluxub. Musavat.com haber verir ki, bundan sonra xalq artisti de karantin alınıb. Onun köməkçisi ve bütün ailesi hazırda xəstəxanada müalicə alır. Aygün Kazımova koronavirusla bağlı insanlara müraciət edib. Elə etiraf etsem, mən özüm də bir ara belə həm inanırdım, həm inanmırdım. Hələ ki, mənim başıma bu hadisə gəlməyincə. Birinci köməkçim yoluxdu koronavirusa. Sonra onun anası, sonra bacısı ve bütün ailesi. Sonda onu da qeyd edək ki, bugün Azərbaycanda 517 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 305 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 7 nəfər vəfat edib. Hazır ki, dövrədək ölkəmizdə 15369 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 8364 nəfər müalicə olunaraq sağalıb, 187 nəfər vəfat edib. 6818 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün isə 6980 koronavirus testi aparılıb. Məğrur Salmanov, Musavat TV.